Sizi səmiyyətlə salamlayıram. Azərbaycana xoş gəlmisiniz. Bugün Bakıda Türk Dövlətləri Təşkilatının Fövqəladə Hallar Nazirlərinin iclası öz işinə başlayır. Bu çox önəmli hadisədir. Əminəm ki, iclas çox yaxşı keçəcək, nəticələr də çox uğurlu olacaq. Bildiyiniz kimi, iki aydan sonra Türk dövlətləri başçıları səviyyəsində zirvə görüşü keçiriləcəkdir. İndi zirvə görüşünə böyük hazırlıq işləri gedir. O cümlədən fövqəladə halların idarə edilməsi istiqamətində də işlər gedir. Bildiyimə görə, iclasda o cümlədən qarşılıqlı yardım haqqında sazişin hazırlanması da nəzərdə tutulmuşdur. Buna böyük ehtiyac var, çünki hamımız yaxşı bilirik ki, son vaxtlar bölgəmizdə və bütövlükdə dünyada fövqəladə halların sayı kəskin artıb. Bunun bir çox səbəbləri var. Ancaq fakt odur ki, bugün misli görünməmiş ölçüdə daşqınlar, zəlzələlər, yangınlar adi hala çevrilib. Fürsətdən istifadə edərək bir daha qardaş Türkiyə dəhşətli zəlzələdə həlak olanların xatirəsini hörmətlə anaraq bir daha başsağlığı vermək istəyirəm. Bildiyiniz kimi Azərbaycan ilk saatlardan, ilk dəqiqələrdən bu dəhşətli zəlzələlə bağlı öz səylərini göstərmişdir. Və hal-hazırda Qəhrəmanmaraş şəhərində Azərbaycan dövləti tərəfindən inşa ediləcək şəhərciyin son parametrləri müəyyən edilir və yaxın zamanlarda inşaata biz başlayacaq. Azərbaycanın bu istiqamətdə təcrübəsi kifayət qədər böyükdür. Son illər ərzində maddi texniki bazamızın möhkəmləndirilməsi istiqamətində işlər aparılıb, xilas edicilərin peşəkarlığı artıb və bütövlükdə bizim müxtəlif bölgələrdə, o cümlədən Türk dünyasını birləşdirən ölkələrdə apardığımız xilas edici missiyalarımız əyani şəkildə bizim imkanlarımızı göstərir və niyyətimizi də göstərir. Biz hər zaman bir-birimizin yanında olmalıyıq. Türk Dövlətləri Təşkilatının inkişafı ilə bağlı bütün üzv ölkələr öz dəyərli tövbələrini verirlər, o cümlədən Azərbaycan. Azərbaycan bütün dövrlərdə bu təşkilatın güclənməsinə hər zaman öz dəstəyini əsirgəməmişdir və bizim xarici siyasət prioritetləri arasında təşkilata üzv ölkələrlə əlaqələr birinci yer tutur. Və bunu mən prezident kimi dəfələrlə bəyan eləmişəm. Eyni zamanda əməli işlərdə də biz bunu göstərmişik. Türk dünyası böyük bir ailədir və şadam ki, son illər ərzində bütün üzv və müşahidəçi ölkələr tərəfindən təşkilata böyük dəstək göstərilir. Və təbii ki, növbəti illərdə də bu dəstək göstərilməlidir. Bugün dünya miqyasında Türk Dövlətləri Təşkilatı öz layiqli yerini tuta bilibdir. Ancaq biz bundan sonra da fəal çalışmalıyıq ki, bizim təsir imkanlarımız daha da geniş olsun. Burada əlbəttə ki, həm qarşılıqlı yardım, eyni zamanda iqtisadi əlaqələrin gücləndirilməsi, siyasi müstəvidə daimi koordinasiya və məsləhətləşmələrin aparılması, təhlükəsizlik sahəsində qarşılıqlı yardım, yəni bütün bunlar önəmli amillərdir, faktorlardır və bizim birliyimizi daha da gücləndirəcək. Və əminəm ki, yaxın gələcəkdə bizim təşkilatımızın dünyadakı mövqeyi və rolu daha da artacaqdır. Bir də demək istəyirəm ki, Azərbaycan üçün
Türk dövlətləri ilə əlaqələr xarici siyasətdə birinci dərəcəli vəzifədir. Və təsadüfi deyil ki, son bir neçə il ərzində mənim təşkilata üzv olan ölkələrə çoxsaylı səfərlərim həyata keçirilmişdir və təşkilata üzv ölkələrin dövlət və hökumət başçılarının Azərbaycana bir çox səfərləri həyata keçirilmişdir və bu il bu səfərlər nəzərdə tutulur. Yəni bu bir daha onu göstərir ki, biz düzgün yoldayıq. Bugün bizim aramızda ilk dəfə olaraq Şimali Kipr'in nümayəndəsi də iştirak edir. Şimali Kipr Türk qardaşlarımızı xüsusilə salamlamaq istəyirəm. Nazir burada müşahidəçi kimi, amma eyni zamanda öz bayrağı ilə təmsil olunur. Və təbii ki, Şimali Kipr'in bayrağı da bizim tədbirdə dalğalanmalıdır və dalğalanacaqdır. Azərbaycan bütün Türk dünyasında birləşən qardaşlarımızın hər zaman yanında olubdur və çox sevinici haldır ki, son zirvə görüşündə Şimali Kipr Türk Dövlətləri Təşkilatına müşahidəçi seçilmişdir. Bu münasibətlə bütün Türk qardaşlarımızı ürəkdən təbrik edirəm. Bu bir daha bizim birliyimizi göstərir. Bir daha iradəmizi göstərir. Onu göstərir ki, biz haqq yolunda hər zaman bir-birimizin yanındayıq və yanında olacağıq. Mən bir daha sizi salamlayıram. Sizə uğurlar, yaxşı nəticələr və təmsil etdiyiniz ölkələrin dövlət və hökumət başçılarına mənim səmimi salamlarımı çatdırın. Мөхтәрәм президент, сабагыңыз хәйр. Уважаемый Ильхам Идарович, от имени делегации, от себя лично я хочу выразить благодарность, что вы нашли время и принимаете нас. Это тоже говорит, как вы уже в своем выступлении отметили, внимание ваше и наших глав государств, нашей организации, нашей деятельности. Я еще раз пользуясь случаем хотел бы выразить благодарность вам за последовательную поддержку деятельности Организации Тюркских Государств. Ваше превосходительство, быстрые изменения во всем мире, также значительные события и вызовы на глобальном и региональном уровне делают сотрудничество и интеграцию в тюркские географии еще более важным, а наши народы ближе. Отношения между братскими тюркскими государствами имеют большое стратегическое значение и потенциал. Во время разрушительных землетрясений на территории братской Турции 6 февраля 2023 в этом году мы стали свидетелем того, что не только государство, но наши народы поднялись и продемонстрировали беспрецедентную такую солидарность и помощь братской Турции. Sayın Cumhurbaşkanım, öncelikle yoğun programınız arasında vakit ayırıp bizi kabul ettiğiniz için şükranlarımı arz ediyorum. Size Sayın Cumhurbaşkanımızın en kalbi selamlarını getirdim. Bugün burada kardeş Azerbaycan topraklarında bulunmaktan büyük bir memnuniyet duyuyorum. Sayın Cumhurbaşkanımız ve Zat-ı Ali'nizin himayelerine gelişip kuvvetlenen işbirliğimizin dünyada başka bir eşi benzeri yok. Bizler de İçişleri Bakanlığı olarak Azerbaycan makamlarıyla işbirliğimizi samimiyet ve diğerlik üzerine inşa etmiş bulunmaktayız. Bu süreçte gerçekleştirdiğimiz görüşmeleri ise diplomatik bir temastan ziyade kardeşlik dayanışmamızın bir beyanı olarak görüyoruz. Sayın Cumhurbaşkanım, müsaadenizle Kahramanmaraş depremlerinde can Azerbaycan'ımızın uzattığı yardım elini huzurlarınızda bir kez daha şükranla anmak isterim. Malumunuz çok büyük bir acıyı geride bırakmaya çalışıyoruz. Bu süreç içerisinde Zat-ı Ali'niz liderliğindeki Azerbaycan'ın kardeş kömeği Necip milletimiz tarafından hiçbir zaman unutulmayacaktır. Yardımımıza ilk koşanın Azerbaycan olmasının yanı sıra en son ayrılan arama kurtarma ekipleri ise yine Azerbaycan'ın ekipleri olmuştur. Tüm maddi ve manevi desteklerini bize ulaştırmak için seferber olan Azerbaycanlı kardeşlerimize şükranlarımızı ne kadar belirtsek azdır. Sayın Cumhurbaşkanım,
Huzurunuzda bulunmaktan dolayı duyduğum memnuniyeti bir kez daha ifade ediyor. Bu yoğun programınızda bize zaman ayırdığınız için şükranlarımı sunuyorum. Ayrıca yaklaşmakta olan Karabağ Zaferimizin yıl dönümü vesilesiyle kardeş Azerbaycan'ımızı kutluyor, şehitlik mertebesine nail olmuş tüm Azerbaycanlı kardeşlerimizi rahmet ve minnetle anıyorum. Saygılar sunuyorum efendim. Çok sağ olun. Teşekkür ederim.